Medeniyet İdaresi, Erdem Rayon Güllüce Uşak Musiki Mektəbinin Nəzəriyyə Müəlliməsi Quliyeva Təranə. Mən bugün birinci sinif şagirdi Abdullayev Samika onların vasitəsilə dərs keçəcəm. Salam Samik. Salam mən. Nətərsən? Yaxşı. Samik, dərsimizə hazırlaşmısan? Mən bəli. Hə, başlayaq. Hə, danış görüm. Tetraport haqqında. Tetraportda Yunanca 4 çəs deməkdir. Qamma 2 tetraportun bir ton fasiləsindən əmələ gəlir. Qamma 2 tetraportda ibarətdir. Hər tetraportda 2 dənə bir ton, bir dənə yarım ton var. Hə. İndi dərslərini hazır elə, biz yeni dərsimizi keçək. Qamma haqqında məlumat verək. Hə, dəftərini hazırdın mı Zamir? Hə, başla. Yaz, qamma. Mən gəlmişəm. Səslərin pillə-pillə düzülüb. Səslərin pillə-pillə düzülüb. Tonika ilə birləşməsinə qamma deyilir. Tonika ilə birləşməsinə qamma deyilir. Qammalar iki cür olur. Qammalar iki cür olur. Major qamması. Major qamması. Bir de minor qamması. Major qamması. Bir de minor qamması. Major qamması. Minor qamması. Major qamması şən səslənir. Major qamması. Major qamması şən səslənir. Minor qamması qəmgin səslənir. Yazdın, Zamir? Hə, indi təzə dərsimiz budur. Qammanı öyrənərsən, gələn dərsimizdə qammanı danışıb yeni dərs keçərik. Sağ ol. Sağ ol. Sağ ol.